Sağ olsun, 100.5 FM qazandırdı. Bax, paltarları paltaryan maşın yuyacaq. Evləri də tostoranla təmizləyəcəksən. Daha sənə nə iş qalır, mən bilmirəm də. Mənə də iş qalır ki, mən də notebookda qaynanamın gözünə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz də multivitamin dinləyin ki, bu hədiyyələri siz də qazanasınız. Mənim gəlinimin. Biz Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdəkilərə salam. Qoşdu halımız, sevinəkamımız, günümüz etsin davam. Bugün sevimlimiz, əməkdar artist Mətanət İskəndərlinin işığına yığışmışıq. Daha doğrusu, hamı xanım sənətkarın ilk nəvəsi Tuncayın özəl gününə toplaşıb. Yubiley yaşını qeyd edən Tuncay balamız nənəsinin ən sevimli nəvəsidir. Düzdür, o dünya üçün balaca bir uşaqdır, amma Mətanət xanım və ailəsi üçün Tuncay böyük bir dünyadır. Qoy bu dünyanı daim xoşbəxtlik, sağlamlıq, sevgi əhatə eləsin. Hər vaxtınız xeyir olsun evdəkilərə salam verilişinin daimi tamaşaçıları. Bu günləri mən tək salamlaşmayacağım, Nərgizlə bir yerdə salamlaşacağım. Nərgiz, nə demək istəyirsən? Salamlaş. Salam. Aha, salam. Bu günləri biz çox sevilən bir sənətkarımız, Respublikamızın əməkdar artisti Mətanət İskəndərlinin özəl günündə evdəkilərə salam deyəcək. Özəl gün demişkən, bu günləri Mətanət İskəndərlinin çox sevdiyi bir nəvəsinin, nəvələrin hamısını sevirlər sevməyinə. Amma nədənsə Tuncaya xüsusi hörməti var, belə xüsusi onu sevir, çünki o da İfaçı da ifa eləyir, özü kimi inşallah gələcəkdə bir sənətkar olar. Tuncay balamızın ad günündən, doğum günündən özəl görüntülər harda olacaq? Əlbəttə ki, evdəkilərə salam da. Yeri gəlmişkən, Ağçiçəyimə xüsusi təşəkkürümüz var. Bax, bu gözəl gül çələnginə görə, geyinmə görə isə hər zaman olduğu kimi Kokobaku'ya, saçıma, makyajıma görə isə Arxideya salona, Türkana, Turaca təşəkkür edirəm. Çox sağ olun, var olun. Bugün burada bax bu balaca gül balalarla nələr baş verəcək? Mətanət xanımın hansı sənət yoldaşları bax bu özəl günündə iştirak edəcək? Təbii ki, bunların hər birini an bə an çəkib siz tamaşaçılara təqdim edəcək. İnanıram ki, çox maraqlı olacaq. Günləri Tuncayın bax bu doğum gününə çox doğma insanlar toplaşıblar. Heç kəs yad deyil. Sinif yoldaşlarıdır, babasıdır, nənəsidir, qohum əqrəbə hamı buradadır. Səhv etmirəmsə bax bu masada əyləşən insanlar Mətanət xanımın gəlini, Canan ananın qohumlarıdır. Yəqin ki birinci babadan başlayarıq. Xoş gördük sizi. Necəsiz? Çox sağ olun, çox var olun. Bu günlərim çox əlamətlər gündür. Mənim qızımın böyük oğlunun 10 yaşı tamam olur. Yubiley günüdür. Neçənci nəvənizdir? O mənim demək Selcan Ayla. Elə mi? 4-cü nəvəmizdir. Selin? Hə, Tuncay 4-cü nəvə. Yo, 7 nəvəmiz var. O Tuncay 4-cü nəvədir. Allah qorusun. Mən elə gəlir ki, yaxşı nəvələrdən bacarıqlı nəvələrdən biri də odur, özünü artıq Respublikada hətta tanıtmaq ərəfəsindədir. Ondan hamımız razıyıq. Bu günlərim onun bu xoş günündə sevinclə gəlib yığışmışıq. Qeyd edirik, Allah can sağlığı versin. Ondan biz ümidlərimiz çoxdur. Mətanət xanımla elə-belə də azad olur. Çətin anlarda həmişə Mətanət xanım haraya çatan xanımdır. Qohum uydunuz yoxsa? Yox, qohum deyildik, qohum olduq. Qohum olduq. Necə baxır qızınıza, razısınız? Qızıma elə baxır ki, Allah belə gətirdi ki, Allah cəmi ölənlərə rəhmət eləsin. Qızımın anası dünyasını dəyişdi.
elə təzəcə toylar olmuşdu. Ondan sonra Mətanət xanım mənim qızıma analıq elədi. Ona görə də ondan çox razıyam. Hər bir valideynin istəyi nədir? Övladı xoşbəxt olsun. O da mənim qızımın xoşbəxt olmasında xüsusi rol oynadı. Dönə-dönə ondan razıyam. Kimlərdir doğmalarsa yəqin, hə? Bu baldızıdır. Aha. Adı Vüsalədir. O onun gəlindir, yoldaşı gəlindir. Hə, gəlindir. Canananın gəlinidir. Aha. Aha. O birisi xanım da Canana əmsi oğlunun həyat yoldaşıdır. Onlar da balalardır. Bacısı var Canana. Cananın bacısı yoxdur, qardaşı var. O da gələr yağın indi inşallah gələr. Bu qız kimdir? Nəvənizdir yəqin. Bu da nəvəmdir. Bu birinci nəvədir. Selcan dadı. Bu da həm dərs alatçısıdır, həm idmançıdır. Taekwondo üzrə artıq 3 dənə qızıl medalı var. Yaxşıdır. Respublika Allah yarışlarında çıxış eləyir uğurla. Allah saxlasın. Elə bir bütün balaları Allah saxlasın. Hər bir evdə nəvə sevinci yaşansın. Amin inşallah. Amin, amin, ilahi amin. Kərim, gözün aydın olsun. Oğlunun inşallah ki toyunu görəsin. Ad gününü eləyirsə, bayaq deyirəm ki Tuncaya. Tuncay, maşallah, hər il nənə sənin üçün ad gün eləyir Mətanət xanım. Heç sən bu qədər ad gün eləmişdi. Bax düzünü denən. İçəri girən kimi xoş gəldin eləyim də sizə də. Xoş gəl, siz də xoş gəlmisiniz. Mən də xoş gəlmişəm. Çox sağ ol. Səni gördüm, sevindim. Çox sağ ol Kərim. Bu qədər sənin üçün Mətanət xanım ad gün eləyib yoxsa eləmir düzünü? Yox, mənim üçün də eləyib, açığı. Hər il eləyir, hə? Amma Tuncay məni əvəzlədi. Tuncay keçib ön plana. Mən yaddan çıxmışam. Ülkər yoxdur deyəsən. Yəni onu deyim ki, biz niyə görə mən həmişə yaddan çıxıram? Bunu çoxları bilmirsin, qoy xəbəri mən verim sizə. Anamın ad günündə mən anadan olmuşam. Aha. Anam özünə ad gün eləndə mən yaddan çıxıram həmişə. Amma elə ana üçün ən gözəl ad günü hədiyyə. Siz onu bilirdiniz? Yox, bilirdiniz. İyulun 16-sı bizim ad günümüzdür. Aha. Hamısı, yəni bütün, hə, üstünüz üçün hamı anamı təbrik eləyir. Təəssüf olsun ki, mən yaddan çıxıram. Kərim, sən yaddan çıxmazsan. Maşallah, 3 evladın var, ay Kərim. O birilər də buradadır, yoxsa yox? Gətirməlisən. Biri mənim Ülkərimin yanındadır, bacımın yanındadır. Qız 100%. Ortancıl, Ruhlan. Bəs qız haradadır, Mətanət, balaca Mətanət? Buradadır, balaca Mətiş buradadır. Oradadır. Ülkər gəlməyib, hə? Yox. Ülkər bildiyimizə görə yəni Türkiyədədir. İnşallah ki, bax evladlarının həmişə belə xoş gününü görəsən Kərim. Böyük oğlan olsun, təbrik eləyirik. Mən də öz balamı təbrik edirəm. Nə arz edirsən evladına? Mən maraqlıdır. Bir ata evladına nə arz edə bilər? Nə bilim, nə arz edim? Yəni nə desəm yaxşı deyəcəm. Nə bilmirəm ki, ona nə deyim ki? Sən özün bax gələcəkdə Tuncayın kim olmağını istəyirdin? Belə deyək. Açığı çətinliyə çəkirəm. Çünki hələ mən özüm bilmirəm ki, gələcəkdə nə olacağam. Müğənnə olmağın sənin üçün yəqin problem deyil. Belə deyim də, biz qərara gəlmişik ki, onu gözəl həkim eləyik. Aa, sadəcə onda bu xobbidir, hə? İfa. Hə, bu ifa xobbidir onun üçün. O sadəcə olaraq nənəsindən, Mətanət xanımdan, çəpəncəsindən. Aha. Ona elə bir keçib. Aha. Oxumaq, səhnə. Belə yəni. Allah saxlasın Kərim. İnşallah ki, həmişə xoş günlərini görəsən. Təbrik eləyirəm. Xoş gördük sizi. Nəticənizin ad günüdür. Bəli, bu gün nəticə hazırdır. Aha. O gün olsun toyuna gələk, həm şad günlərdə xismət eləsin, Allah hamısını can sağlığı versin, hökumətimizdə də can sağlığı, ruzi, bərəkət, xoş günlər arzulayırıq. İnşallah, Mətanət xanımın atasıdır. Neçənci nəticənizdir? Neçə nəticəniz var? Nəticə var 5 dənə. Maşallah. Bax, Tuncay balamızın 10 yaşı olur. Nə gözəl giyinmisən. Çox sağ ol. Ay, gəl, oxşayırsan. Özünü kim oxşatmısan bu günləri? Bilmirəm. Özünü denən, hansı obrazdasan? Prince. Prince. Ay, maşallah. Nə qədər dostların var. Tuncay, bunlar kimlərdir? Bu teatrdan Amirdir, mənim dostumdur. Aha. Bu da məktəbdən Aləmdardır, mənim dostumdur. Aha. Bir də nə qədər dostum var. Bu gün sən ifa eləyəcəksən dostların üçün. Hə. Nə hazırlamısan? 3 dənə mahnı. Ay maşallah. Neçə yaşın olur Tuncay? 10. Sevinirsən.
Mən biləni nənə sənin üçün hər il belə təntənəli ad günü keçirir. Hə? Və niyə? Xeyr ola, sən nəvəsini daha çox istəyirəm. Qardaşın bazın qısqanmır bəs. Bilmirəm. Bəlkə sən də müğənnisən, özü kimi sənətçisən ona görə? Yox, nənə həmişə deyir ki, mən birinci nəvəsim ona görə. Hə, birinci nəvəsin ona görə. Sən də nənəni çox istəyirsən, hə, də? Çox hə, çox istəyirəm. Uşaqlar, siz Tuncayı çox istəyirsiniz. Bəli! Bax, Tuncay üçün bugünləri hər kəs bura toplaşıbdır. Tuncayın gərək ad günündə bula nə baş verir? Sürpriz gözləyirsən Tuncayı? Bilmirəm. Hə? Bilmirəm. Amma sürprizi xoşlayırsan yəqin ki, hə? Nə istəyərdin bugün olsun, ay Tuncay? Bilmirəm. Övlad ananın şah əsəridir. Ananın övlada arzuları isə ilk növbədə onun sağlam böyüyüb vətənə xeyirli insan kimi yetişməsidir. Övladın xoşbəxtliyi ana üçün hər şeydir. Tuncayın anasını bugün xoşbəxt edən doğdur. Canım, gəl, çıx da baş üşmədim. Bu nə hərəkət eləyirsən? Bizi gəlirsən, müsaat etdidən. Necəsən? Oğula toy eləyirsən, elə belə, nə məsələdir? Məfəx xanım eləyir, toy eləyir. Bayaq Tuncaya sağ verirəm ki, Zəminə, səni də xoş gördük, bizim əzizimiz, doğmamız. Zəminə, hamı tanıyır Zəminəni, jurnalist. Baba müəllimin həyat yoldaşı, həmişə mən onu mütləq qeyd eləməliyəm. Aha, deyirəm ki, hər il Tuncay, Mətan nənən sənə belə təntənəli ad günü eləyir, deyir, hə, deyirəm, sən niyə çox istəyir? Deyir, birinci nəvəyəm. İlkidir, həm də ki, özü kimi müğənnidir ona. Ona görə, sən təşkil eləmişsən canana, düzündür, yoxsa? Yox, Tuncay özü. Aha. Mənim heç xəbərim yox idi, bir də görüm, nənə bala ikisi seçiblər. Aha, amma maşallah, sən özün də belə. Necə gəlin deyirlər? Təşkilatçı işlərdə yaxşı. Tuncayın mətbuat katibi mənəm, prodüseri də, maması da. Artıq sən səhv etmirəm. Bu qərarları Mətanət xanım verir. Amma səhv etmirəmsə, Zəminə, Mətanət xanımla bir yerdə iş işləyiriz, var. Bəli. Leyli can Leyli, bir dayan Leyli, öldürər məni bu hicran Leyli. Kamalın da təbrikini eşitək. Baba vəzir oğlunun ən sevimli oğlu. Hə? Hə. Hədir. Təbrik elə Tuncay, sinif yoldaşı. Tuncay mənim sinif yoldaşımdır və mən onu təbrik eləyirəm. Nərgiz, sən də təbrik elə də qızım. Hə? Təbrik elə. Hə? Dənən təbrik eləyirəm Tuncayı. Tuncay təbrik eləyirəm. Elə də qızım, dənən Tuncayı təbrik eləyirəm. Tuncay təbrik eləyirəm. Təzdən yenə deyə. Tuncay təbrik eləyirəm. Sağ ol qızım. İlham əmi, siz də təbrikinizi eşitək. Mətanət xanımın ən yaxın qohumlarından birisiniz. Təbrik edirəm, böyük oğlan olsun. Toyunda inşallah. İnşallah. Allah Mətanət xanımı da onun toyun qismət eləsin. Amin inşallah. Bu Məmədli xanım qızım deyil. Sənə də təbriklərim var. Təbrik edirəm. Allah saxlasın. Sizə xoş istirahətlər. Sağ olun. Sağ olun. Çox sağ olun. Mənim adım Eşim, zövqimdən doydum. Mənim adım Eşim. Balaca Tuncayın 10 yaşını qeyd etməyə doğmalarla yanaşı sevimli sənətçilər də gəlib. Özəl günü gözəlləşdirənlər deyib, gülüb, şənlənərək öz arzu və istəklərini bölüşürlər. Xoş gördük Səyyad mənim. Bilirəm ki, Mətanət xanımın ən sevdiyi sənət yoldaşlarından birisiniz. Çünki hər zaman efirdə olanda da kimlə dəvət eləyək Səyyad müəllimlərini? Mətanət xanımla biz 30 ildən çoxdur. Sənətdə dostluq eləyirik, ailəvi dostluq. Yəni, mənim o xanıma böyük hörmətim var. Bugün Tuncay balamızın 10 yaşıdır. Mən çox sevinirəm, təbrik edirəm. Efir vasitəsilə Mətanət xanımı təbrik edirəm. Gün o gün olsun, gəlin gətirdisinə dəvət eləsin bizi. İnşallah, çox sağ olun. Təşəkkür edirəm, təşəkkür edirəm. Mətanətin nəvəsinin ad günüdür. Təbrik edirəm. Mətanətə birinci can sağlığı arz eləyirəm. Amin. Allah onu bunların başının üstündən əksik eləməsin, ruhusunu bol eləsin, balaca balanı da xoşbaxt eləsin. Amin. Təbrik eləyirəm. Dəyərli həmkarım Salih, xoş gəlmişsən. Belə Mətanət xanımın ən sevdiyi insanlardan biridir. Hətta belə deyim də, bir də gördüm ki, qızının toyunda toy kim aparır Salih. Niyə də qısqanmayasan?
Aytəkin, özün də gözəl bilirsən, tanıyanlar da bilir. Mətanət xanım könül dostudur, Mətanət xanım ürək dostudur. Mətanət xanım o insandır ki, insanın xeyrində də yanındadır, şərində də yanındadır. O qədim nağıllarda deyirdilər, bir lələyi yandır, həmən gələcək. Qızın hanı Salih? Qızımı necə gətirim mən bura? Onun elə 2 yaşı var, balacadır, dağıdıb tökər buraları. Qoy dedim rahat-rahat. Biraz böyüyər inşallah götürəcəm özümdən. Təbrik edirəm. Can sağlığı arzulayıram. Çox önəmli bir gündür. Mətanət xanımın ailəsində, evində nə gözəl gün varsa Tanrı mübarək eləsin. Biz də həmişə onun yanında olmağa hazırıq. Amin, ay Salih. Və səni növbəti dəfə daha bir gözəl gündə görməyə çox sağdır. Mətanət xanımı təbrik edirəm. Bütün böyüklərin, əzizlərin, doğmaların təbrik edirəm. Mətanət xanım göründüyü kimi olan bir xanımdır. Bəlkə özünüzə məxsus bir sürətdə təbrik eləyəsiniz Namiq müəllim. Mən o gün bir yerdə təbrik etdim. Tuncayın ad günüdür desən, ha. Oyunları bir yerdə təbrik elədim ki, Mətanət adı tək mətanətlidir. Özü də gözəl, səsi də məlahətlidir. Deyirəm ki, heyran oldu ilə Tanrı verdiyi paya sanki bənziyir ulduza həm aya. Oyun niyyət elədim ki, ad günü eləsin Tuncaya. Görsən, bu günləri də həmən qismətlidir. Mətanət adı təyin mətanətlidir. Mətanət xanımı təbrik edirəm. Mətanət xanım, gözünüz aydın olsun. İnşallah ki, Tuncayın toyu üçün hər kəsi bura toplayasın. Ay Allah, inşallah. Siz də evdəkilərə salam verin, inşallah. Sizin yanınıza salam göndərirəm. Təbrik edirəm sizi. Çox sağ olun. Bilirəm ki, siz Tuncayı necə çox istəyirsiniz. Yəqin üçün də çox istəyirsiniz, amma Tuncay yəni, böyük nəvədir də. Nəvəsini sevməyən insan olar dünyada. Yox. Deyir, hər kəsə qismət olsun. Dövlətdə dəvə, evladda nəvə. Doğrudan da nəvə başqa bir şeydir. Adam o evladı olanda o qədər hissi bilmir. Amma sən cavan olursan, bilmirsən axı, yaşa dolduqca əvvəla bilirsən ki, insana dəyər verirsən. O ev, necə deyim sənə, başqa olur. Yaşa dolduqca elə bil ki, evladların üçün eləmədikləri və evladları bəlkə də vaxtın olmur, imkanın olmur ki, o qədər onlara, necə deyim, əziz deyəsən, sevəsən. Cavan olursan da, amma nəvə başqa şeydir də, nə bilim, istəyirsən ki, evladların üçün eləmədiklər və nəvə üçün eləyək. İnşallah ülkərdən görəsiniz, Mətanət. İnşallah, ay ülkərim yoxdur burada, ona qurban olaraq. Eşitdim, o bir nəvəni də göndərmişsiniz ülkərdən. Hə, mənlə getdi, dedi, gəlmirəm. Mənlə getdi, bir ay qaldı orada. Təsəvvür elə, deyir ki, gəlmirəm, təsəvvür elə. Bu günləri mənim balamın, Tuncay balamın 10 yaşıdır. Bütün qohumlar, dostlar, doğmalar, Tuncayın dostları. Çünki heç vaxt onun üçün mən belə böyük eləməmişəm, həmişə balaca eləmişəm. Amma dedim, ona söz vermişəm ki, yaxşı oxusun, ağıllı olsun. Onun üçün hər zaman belə yubileyini eləyəcəyəm. Eşitdim, həkim olacaq böyüyəndə, elə bilirdim, müğənniyyətiniz olacaq. Yox, həkim istəyirik olsun. Sadəcə hobbisidir oxumaq. Hobbisi deyəndə ki, indi nə bilim, bu sənətə də həvəsi var. O Allahın qismətidir hamısı. Aha, hamısı. Allah qismət eləsin. Bütün onun, necə deyərlər, bütün 50-yə yaxın burada, Tuncay həm teatra da gedir axı. Günay teatrıdır burada. Necə, Larisa Viktorovna da buradadır, o günah teatrının rəhbəri. Yəni, Tuncayın üstündə çox əziyyət çəkib. Can. O gün olsun, böyük toyuna gələk inşallah. Can. Faytonunla gəldi. Qızdı, oğlanın. Oğlanın. Oğlan. 10 yaşı olur. 10 yaşı olur. O gün olsun ki, İnşallah. Sən balalarından görəsən, nəvə görəsən. Mənim nəvəm üçün olsun. O gün olsun, sən nəvə. Yoxdur ki nəvə. İnşallah, inşallah. Yığışmışıq bu gün düşən məclisə. Mahnı deyib yallı gedək səssəsə. Qaynanalar, qaynatalar sevilsin.
Təbrik edirəm ay Mətanət xanım. Bax 10 yaşını qeyd edirsiniz və eşitdiyimə görə söz vermisiniz ki, hər yubileyini qeyd edəcəksiniz. Bir nənə olaraq borcunuzdur. Bəli. Böyük bala olsun. Söz ver, o mənə söz verib ki, yaxşı ona demişəm ki, yaxşı oxusan, yaxşı ağıllı bala olsan, sənə hər yubileyini keçirdəcəm inşallah. Allah qismət eləsin. Allah bütün balalarımızı, Azərbaycan balalarını xoşbəxt eləsin. Amin. Dövlətimizin də başını uca eləsin ki, bizə bu günləri yaşadırlar. Tuncay üçün gözəl bir hədiyyə tort gəlib. İşte möhtəşəm bir tort var. Amma mənim üçün də çox maraqlıdır. Çünki həməşə ad günündə birinci tortu maraqlanır. Tort necə idi? Hamı maraqlanır. Mənim üçün Tuncay üçün hədiyyə gəlib. Çox sağ olsunlar mənə olan diqqətlərinə görə. Təşəkkür eləyirəm. Kimə təşəkkür edirik? Bu özü desin. Biz yeni istifadəyə başlamışıq Artbaş şəhərində. Əvvəl Gəncədə idi. Əvvəl Gəncədə fəaliyyət göstərirdilər. Bəli, sonradan o qədər məşhurlaşdılar ki, artıq Bakıda onların filialları var. Və bildik ki, sevimlimiz Mətən xanımın nəvəsinin bu gün ad günüdür, doğum günüdür. Biz də öz kollektivimiz adından tort hazırladıq. Haradır tort yerimiz? Tort Gəncə Sweet Bakery, Elmlər Metrosunun yanında. Gəncə Sweet? Sweet Bakery. Gəncə Sweet Bakery-ya təşəkkür eləyirəm bütün kollektivinə. Başda kim olmaqla? Saadət xanım, anamdır özü də. Saadət xanım, anamızdır. Saadət xanım belə Müslümün anasıdır. Bəli. Müslüm oranın rəhbəridir. Çox sağ olsun, Müslüm, çox sağ olun. Siz sağ olun. Gəncə Sweet Bakery-ə təşəkkür edirəm. Başda Müslüm olmaqla, Saadət xanım olmaqla. Ayda, xoş gəlmişsən, gəl, gəl, xoş gəlmişsən. Can, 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 gəl. Buyurun, Asif Əlim. Təbrik edirəm. Mən danışmaqla aram yoxdur, özüm bilirsən. Elə qaşay danışırsan ki. Biləm ki, Mətanət xanımın ən yaxın dostlarından biridir Asif Kərimov. Dost yox, qardaşıyam. Dost biraz uzaq olur. Asif mənim qardaşımdır. Asif mənim bu xalqa tanıtdıram. İlk sənət pasportum mənim Asif Kərimovun mahnısı ilə olub. Bəli. Xoş gördünüz. Məni kəşf eləyən Asif olub. Allah can sağlığı etsin, Mətanət xanım. Azərbaycan xalqına bəxş eləyən Asif olub. Ay, nə gözəl, bu günləri. Asif Kərimov. Bu günləri. Gecədən süpədən yolunu gözlədim. Yalvarıb Tanrıdan, yalnız səni istədim. Bu qüssəyə mən dözə bilmədim. Tuncay bu günləri çox sevinir, onun adı günüdür. Hə, Tuncay? Hə. Əsas odur ki, necə, sizə necə deyə müraciət edir Mətanət xanım? Şəpəncə. Şəpəncəsi yanında da ona belə ad gün edir, hə? Hə. Ay, sənə qurban. Çox istəyirsən də yəqin, hə, nənə? Lap çox. Hə. Bugün neçə yaşın olur? 10. Yox, 45. 45 niyə? Klon dedi. Ooo, klon ona deyib 45. Bəbə, sevincim. Gecə səhərə qədər yatmayıb, eyni alırsa. Çünki günün ilk mesajını kim yazıb? Təbrik mesajını saat 2-də. Məsih. Padruqası yazıb. Sevincindən uçurdu. Ay, nə gözəl. Mətanət xanımın anası, xoş gördük sizə. Sağ ol, sağ ol. Allah can sağlığı verir. Sağ ol, Tuncay mənim nəticəmdir. Ay, maşallah. Allah Taala hamıya nəticə qismət eləsin. Amin, inşallah. Kərimi Allah Taala başından təksin. İnşallah, inşallah. Mətanət xanım Allah Taala can sağlığı versin. Amin, inşallah. O da mənim kimi nəticə görsə. İnşallah, bu xanım da qızınızdır. Yox, bu da qızım sayılır, qardaşım arvadıdır. Hə, qardaşınızın yoldaşıdır. Bu ki, Tuncayının oyuna gələk, yumuşaq, hamı oyuna. Maşallah, cavan nənəsi sağ. Maşallah, neçə yaşınız var? 70 yaşım var. Ay, maşallah, bayaq həyat yoldaşınızı da gördüm, onu da təbrikin aldım. Çox sağ ol. İnşallah, xoş günləri görəsiniz. Xoş gəldik, Təranə xanım sizi. Necəsiniz? Sağ ol, canım. Mətanət xanımın ən sevimli bacısıdır, hər an yanındadır. Ən sevimli bacılar arasında dava salıram mı görəm? Elədir, elədir. Təbrikinizi eşidək sizin də. Mən Mətanətin çox ürəkdən təbrik edirəm. Yəni onun bu nəvəsinin 10 yaşını təbrik edirəm. Gün o gün olsun ki, insta girsin, gözəl bir necə deyil, evlad olsun, tərbiyəli, ağıllı, savadlı bir evlad olsun, xalqımıza, dövlətimizə yararlı bir evlad olsun.
Toyunu eləyək. İnşallah, Tərəni xan. Bilirəm ki, siz Mətanət xanımın xoş gününə ən çox sevinən insanlardansınız. Bəli, bəli. Mən Mətanət xanımın yanında artıq demək olar ki, 30 ilə yaxındır mən onun yanındayam. Onun evladları mənim evladımdır. Bacısız da amma doğma. Bəli, bəli, doğma bacımdır. Anlaşılmaz bir tanım. Yəni dost, doğma, bacı və eyni zamanda da bir yerdə çalışırlar. Mən, məsələn, Mətanətin evladlarını öz evladımdan ayırmıram da. Belə bilirəm, özümündür. Mənim də iki evladım var. Buradadılar. Bəli, buradadılar onlar da. İki il önce ilk defa efire çıkanda ele velişti Brilliant Hanım bir velişi var idi. Güzellik dünyanın klas edici. Hemen velişte ben piyano ifa etmiştim. Balaca bir sarı gelin çalmıştım ve ele bir sabahsı gün tans bir tedbirde Metin Hanım yakınlaştı. Ben ki siz nece güzel ifa açısınız, nece güzel musikisiniz. Dedim Metin Hanım ben inşallah yani sadece aparıcılık yani edeceğim ama sağ olsun da. O gün bugün biz dostlaşdıq, dost olduq. Bütün bizim tədbirlərimizdə, xeyriyyə tədbirlərində, uşaq evlərində, internat məktəblərində, qocalar evində tam təmənnasız gəlirdi, iştirak edirdi, oxuyurdu. Bu gün də mənə sahib dəvət eləyib. Sağ olsun. Təbrik edirəm. Hoş oldun Murad. Səni gördük burada. Mən onun da xətrini çox istəyirəm. Oğlum Kərimin də xətrini çox istəyirəm və balaca Tuncayı təbrik edirəm. O gün olsun onun 50, 60, 70 və ondan da çox yaşlarını qeyd eləyək. Xoşbaxt olsun. Sərxan, xoş gördük. Necəsən? Xoş gördük, sağ olasın. Bilirəm ki, Mətanət xanımı ən çox istəyən insanlardan biridir Sərxan. Hə, təbii ki. Mətanət xanımı elə burada əyləşənlər də çox istəyir. Ailəvi olaraq gəldik bu gün, bu gözəl gecəyə. Təbrik edirəm həm Tuncayı, eyni zamanda bütün sənət yoldaşlarımın və eyni zamanda bütün tamaşaçıların evlatlarını Allah xoşbəxt etsin. Amin inşallah. Deyirəm ki, Lamiyə gəlməsə də anası buradadır. Evlatları buradadır. Bizim sevimlimiz, əzizimiz, həmkarımız Lamiyə xanımın anasıdır. Siz də yəqin təbrik eləmək istəyərsiniz. Təbiidir. Mən Mətanət təbrik edirəm. Böyük oğlan olsun, nənəsinə layiqli evlad olsun. Allah hamıya can sağlığı versin. Bu atalı analı böyüsün. Mətanət xanımı ürəkdən təbrik edirəm. Allahdan arzu edirəm ki, Allah Taala heç vaxtı onu əzizləri ilə yanıltmasın. Çəkdiyi əziyyəti Allah Taala hədər yerə qoymasın, qalsın. Yəni xanım xoşbəxtliyi arzu edirəm. Sənətində maşallah öz əziyyətinin, zəhmətinin bəhrəsini görə-görə gəlir. Çox zəhmətkeş bir xanımdır. Öz üzərində çalışandır, mənim kimi tənbəl deyil. Elə siz də tənbəl deyilsiniz, siz də sevilirsiniz, gözəlsiniz, maşallah. Maşallah. Həmişə də mehriban olasınız inşallah. Amin, amin. Ömür günümü bəzər Kamalə Qaramollayeva, uzun müddətdir yoxsan efirdə, maşallah ana olmuşsan bilirik, gözəl ailəm var. Çox sağ ol, hər şey yaxşıdır, hər şey əladır. İnşallah tez-tez yəqin ki görünərəm, amma şov biznesdən biraz kənarda durmağa tərcih edirəm. Sənətlə məşğul olmaq istəyirəm. Bugün də Mətanət xanımın nəvəsinin, gözünün nuru, işığı, Tuncayın ad günüdür. Təbrik edirəm, o gün olsun inşallah. Böyük bir zirvələrdən gəlsin. Mətanət xanım kimi uğurlu bir insan olsun. Böyük zirvələrdən gəlsin səsi inşallah. Bu özəl günü balacalar da öz rəqsləri, mahnıları, arzuları ilə rəngləndirəcəklər.
Tuncayın ifası isə həm özünə, həm də dostlarına hədiyədir. Tuncay balamızın adı gündəyi. Təbrik edirəm Tuncay balamı. Bu gün istəyib ki, mən müəllimi kimi onun günündə iştirak edim. Aa, müəllimi sən Həmidə. Azərbaycan səsi balada mənim tələbələrimdən idi. Ay, nə gözəl. Bəli. Belə, həmişə gözəl günlər. Amma sənə deyim ki, Nur, mən də elə fikirləşirdim ki, Tuncay böyüyəndə Mətanət xanım istəyir ki, o da onu kimi müğənni olsun, tanınsın. Bilirəm, bilirəm. Sən demə, yox, ay Nur, həkim olmağını istəyirmiş. Ola bilər, amma çox gözəl istedadı var məndə ya. Çünki uşaqların içində ən gözəl istedadlardan biri də elə Tuncay idi. Xoş oldu Elnur, səni görmək bu gözəl tədbirdə. Mətanət ümumiyyətlə o qədər ürəyi qəlbi, pak, böyük, çox gözəl insandır Mətanət. Mətanətin ürəyində zərrə qədər, ümumiyyətlə sənət adamları olmasını, heç kimə qarşı balaca bir minus yoxdur. Onun ürəyi o qədər böyüdü ki, onu sevməyən yox. Elə sevmək kövrələcək. Sən inanırsan ki, mən Naza ilə biz həmişə bir sənətkar kimi, həmişə necə deyərlər, belə xanım, xatın, bir müğənni kimi həmişə hörmətim olub ona. Amma biz yaxından bir-birini dostluq eləməmişik də. Yəni, yaxınlıq eləməmişik. Çoxdan, amma uzaqdan uzağa bir-birinə hörmətimiz oldu. Mən Nasbəri xanımla bir hadisə oldu da, heç vaxt unutmaram. Onu bir Allah bilir, yəni özü də bilir. Çox böyük ürək. Ona görə də, o gün mən dedim Naza, mən dedim Nasbəri, səni bu cür bilmirdim də. İnsanı uzaqdan tanımaq olmur axı. Heç kim məni yaxınlaşmışsa tanıyamadım. Onun necə mərd, necə xeyirxax insan olduğunu mən onu yaxından, ürəyini yaxından tanıyandan sonra bildim. Siz özünüzü də yaxşı insansınız. Nəsə kömrəlisiniz, deyəmə tarzı. Niyə? Elə bir toy eləyirsiniz Tuncaya. Maşallah, sən yaxşı dostsan. Sağ ol, siz özünüz yaxşısınız ki, Mətanət xanım, sizin ətrafınızda yaxşı insanlar var. Bizim sənət o qədər çətin sənətdir ki,
Öz də ki, valla çox az qalmışıq. Bir-birinə dəyər verə, bir-birinin qiymətini bilə. Qoy mətanət o qədər sevinsin. Desin, ay Allah, şükür sənə. Amin, mənim yolumu övladlarım, nəvələrim, mənim familim ucaldırsa, o ən böyük xoşbəxtlikdir. Mən onu arzu edirəm. Baxsın Tuncaya, ürəyi fəxrlə belə quş kimi uçsun. Buraya Tuncay gəlir. Tuncay da gəlir, ə Tuncay. Tuncay. Gör kim gəlib, kim gəlib. Tuncay ki, ay Tuncay. Müəllimən gəlib, ə belə müəlliməsi olub da. Bəli, müəlliməsi. Mən Tuncaya çox sevirəm və yaxşı arzular onun üçün eləyirəm. Hər dəfə 5 alsın, heç vaxt xəstələnməsin, özünü yaxşı hiss etsin. Maşallah! O nə istəyir, mən də onun üçün istəyirəm. Sən nə arzulayırsan? Mən də Tuncayı sevirəm, amma o mənim çox dostumdur, mən onu sevirəm. Gəlinindən ürək dolusu danışan Mətanət xanım onu heç vaxt öz övladlarından ayırmadığını deyir. Həm də deyir ki, oğlunun xoşbəxtliyini istəyən ana gəlinini də ondan ayırmamalıdır. Mətanət xanım, bayaqları Cananın atasıyla danışdım. Deyir ki, Mətanət xanım bir başqa qudadır da. Deyir ki, anası rəhmətə gedəndən sonra əsl ana olub deyir. Ay, sağ olsun. Ana deyirsə, yoxsa nə deyirsən, nə deyim? Onu həmişə ağlamaq istəyir. Can ağlama. Mama burdadır. Mama burdadır. Görürsüz sizi mən çox istəyir. Yaxşı, niyə kövrəldirsən? Uşağı kövrəldirsən. Bəlkə bir qucaqlaşasın. Elə demə. Kövrəldirsən uşağı. Ürək döz ver bu həsrətə, anam gəl. Yandı bağrım, döndü közə, anam gəl. Bir canlı qarıt layla çalda yet. Bir an bu kəlbi oxşa alda. Mən Mətanət xanımı çox istəyirik, Allah ona can sağlığı versin, bugün onun nəvəsinin ad günüdür, Allah saxlasın, o gün olsun toyuna çağırsın, təbrik edirəm, öpürəm, Allah saxlasın. Mətanət xanımın ən yaxın dostu, duet ortağı, Rövşən Gəncədən gəlib gəlmişsən. Həm də ki, oğlu. Çox, çox sağ olun, Təkin xanım, çox təşəkkür edirəm. Mən də bu gözəl gündə iştirak eləməyimə çox şadam. Ailəmizin sevincidir demək olar ki. Mətanət xanımı ürəkdən təbrik edirəm. Ona can sağlığı, inşallah günlər o gün olsun ki, Mətanət xanım belə gözəl qonaqlarla Tuncayın böyük toyuna qonaqları dəvət elə. Mətanət xanım mənim üçün doğmadır, əzizdir, canımız, yerimizdir. Bir daha təbrik edirik. Gözləriniz aydın olsun. Bütün balaları Allah baş adam versin. Amin. Bundan sonra nə deyirlər? Sevincimin həddi hüdudu yox. Mətanət xanımı ürəkdən təbrik edirəm. Kərimi də, cananəni də. Mətanət fədakar bir anadır, doğrudan. Çox əziyyətlə gəlib bu yerlərə çıxmış bir xanımdır. Mənim də canımdır, ürəyimdir, dostumdur. Üzərimdə haqqı var, haqqını həlal eləsin. Haqqını həlal eləsin, təbrik edirəm, balası xoşbəxt olsun, gəl. Amin, gör necə ki, Vasif Məhərrəmli ailəsinlə gəlib bu günlərimə. Bəli, bəli, bəli. Şəbinəm, sənə də xoş gəlir. Sağ ol, sağ ol, ayıqə, çox sağ ol. Mən də təbrik edirəm, Mətanət xanım, xanım olaraq gözəl xanımdır. Həqiqətən, sambalı xanımdır, hürmətli xanımdır. Bugün nə xoş ki, mən də burada görürəm, mən sizin aranızda, həqiqətən məncə sevinçdir. Vasif müəllimin də öz yeri var. Doğrudan da gözəl ailə başçısıdır. Allah can sağ olun. Təşəkkür edirəm. Sağ olun dostlar, çox sağ olun, var olun. Tuncayı təbrik edirəm, böyük oğlanız. Aha, sən neçə, sən də 10 yaşın var? 8. Sən 8 yaşın var, sən də onunla bir sinifdə olursan da. Sən Tuncay, 8 yaşı var, sənin də 10 yaşın var. Tuncay, sinif yoldaşların da bunlar?
Hə. Neçə nəfərsiz sinifdə? 34. 34, hə? Mehriban sinif yoldaşlarısınız? Bəli. Aha. Neçə qız, neçə oğlan? 20 qız, 14 oğlan. Ay maşallah, ay maşallah. Nə arzulayırsınız Tuncaya? Mən arzulayıram ki, o tay dəllik eləməzsin məktəbdə. Yəni daha doğrusu dəcəllik eləməzsin, hə? Çox dəcəldir Tuncaya. Aha. Tuncayın şıltaqlığı isə gözümüzdən yayınmadı. Şirin ifaları ilə hamının sevimlisinə çevrilən balaca Tuncay söhbətlərə rəng qatmış, başqa bir şirinliyi gətirmiş oldu. Mən 9 yaşım olanda dəcəl idim, uca dəcəl döyürəm. Hə? O heç vaxt dəcəl deyil, o hələ belə də qalmışdı. O belə yaxşı oğlan idi, belə də yaxşı dost idi. Allah sənə gəl uçağı bu. Bu balaca kişə. Allah apar məni, özünlə apar məni. Sənin olmaq istərəm, mən unudum gəmkələri. Nə olar apar məni, özünlə apar məni. İnan ki, dünya dağılsa da mən taparam səni. Mən Mətanət xan ürəkdən, ürəkdən sevirəm və onu həyatım qədər öz ailəmə, öz övladlarıma arzuladığım xoşbəxtliyi mən ona arzulayıram. Biz kim oluruqsa olaq, hansı sahədə çalışırıqsa çalışaq, həyatımızın sonu övladlarımızdır. Allah bütün valideynlərin, övladların xeyirli eləsin. İnşallah. Biz həyatımızın sonunda övladlarımızı xoşbəxt olaq ki, ömrümüzün axırına qədər xoşbəxt olaq. Gözəl bacım, mən sənə xoşbəxtlik arzulayıram. Mən sənə gözəl balalarımın, gözəl nəvələrimin, gözəl günün arzulayıram. Baxasan, xoşbəxt olasan. Baxasan onların xoşbəxtliyinə bir ən uca zirvədə uçan bir quş kimi göylərdə uçasan. Canım mənim, sənin əməyin çox olub, sənin əziyyətin çox olub. Gözəl anasan, gözəl bacısan, gözəl xalasan, gözəl nənəsən və nəhayət gözəl dostsan. Sənin ürəyin çox böyükdür. Mən inanıram ki, bura yığılıb gələn bütün dostlarım sənə olan istəyi, sənə olan sevgisindəndir. Sən çox belə şadlıq sarayları, belə məkanları doldura bilərsən. Amma burada sənin ürəyinə daha yaxın olan bəzi sənət adamları, yaxınların doğmalarındır. Nə deyim, Mətiş, xoşbəxt ol. Allah övladlarımı gözüvə sənin çıraq eləsin. Baxasan onlara fəxr eləyəsin. O sənli günlərimdi harda qaldı, o altmış imanlardı harda qaldı. Sən gəldin, yollardan çəkdim gözümü, sən gəldin, gözlərim yollarda. Təşəkkür eləyirəm, gələn ayaqlarınız var olsun, məni deyib, bizləri deyib gələnlər, hamınıza sonsuz dərəcədə təşəkkürümü eləyirəm, çox sağ olun, Allah bütün Azərbaycan balalarını qorusun. Bax belə, hörmətli tamaşaçılar, bugünləri biz Mətanət İskəndərlinin ən özəl günündən ən gözəl məqamları çəkib sizə göstərdik. Biz bugünləri bu özəl məqamda sizə evdəkilərə salam dedik. Növbət dəfə kimin ailəsində, evində qonaq olacaq? Bax, bunu bizi izləyib biləcəksiniz. Sağ olun. Hər kəsin sevimli mahnılarını Mətanət İskəndərli bu gün bir daha ifa etdi. Səsinin şirinliyi və yanğısı özünə məxsus telləri ilə başqa bir dünyaya apardı bizi. Hər kəsin öz yeri var, dostun ayrı yeri var. Dar gündə dostlanılar, atalarda məsəl var. Hər kəsin öz yeri var, dostun ayrı yeri var. Dar gündə dostlanılar, atalarda məsəl var. Ürəyin darxanda, hər
insandı göz. Dost, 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 çətin anlarında bir quş qanadında özünü yetirəndi dost. Dost, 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 xoşbəxt anlarında sevinç sorağında ürəkdən sevinəndi dost, özünü yetirəndi dost. Bir zaman üzü dönməz, ürəyin darxanda, hər şeydən sıxılanda, ürəyin darxanda, hər şeydən sıxılanda, gedəcəyin bir ünvandı dost, sənə yaxlı bir insandı dost. Dost, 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 çətin anlarında, bir quş qanadında, özünü yetirəndi dost. Əyləncəli, maraqlı, unudulmaz bir gün yaşadıq. Səbəbkar isə 10 yaşlı Tuncay oldu. Əməkdar artist Mətanət İskəndərlinin sevimli nəvəsi. Hər gününüzü sevinc içində yaşayın Mətanət xanım. Tuncayla və digər doğmalarınız, sevdiklərinizlə bağlı arzularınız üçün çox yaşayın. Mavi ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.